Allah Teala mübarək Həşr surəsinin 18-ci ayəsində buyurur: "Ya eyyuhəlləzina amanu ittaqullah." Ey Allah'a inanan insanlar, Allah'tan çəkinin. "Valtanzur nafsun ma qaddamat liğad." Hər bir nəfs sabahsı gün üçün nə etdiyini və özündən öncə gedəcəyi yer üçün nələr etdiyini bir düşünsün, bir fikirləşsin. İnnallaha xabirun bima tamelun. Çünki Allah sizin bütün etdiklərinizdən xəbərdardır. Yəni biz bilirik ki, bu dünyada müvəqqətiyik, əbədi bizim gedəcək yerimiz var, bizim cənnətə, cəhənnəmə etiqadımız var, əqidəmiz var. Buyurur ki, o gedəcəyiniz yer üçün özünüzdən öncə yolladığınız azuqələr haqqında düşünün və fikirləşin. Doğrudan da insanın bu başına gələnlərin hamısının başında məhz elə insanın nəfsi dayanır. Bunun üçün bariz nümunə bildiyimiz kimi mübarək Ramazan ayının gəlişi ilə bağlı Peyğəmbərimiz ki, məşhur bir, möhtəşəm bir xütbə etmiş, Şəbaniyyə xütbəsi ilə məşhurdur. Orada belə bir ifadə keçir ki, bu ay elə bir aydır ki, bu ayda şeytan zəncirlənmiş. Axı biz digər 11 ayda nə ediriksə, lənət olsun şeytana, el arası kör şeytana lənət deyərək ifadə var dilimizdə. Yəni, lənət olsun şeytana deyərək. Yəni, biz bütün pis işlərimizin hamısını nədən görürük, kimdən görürük? Şeytandan. Amma Allah Teala Peyğəmbərimizin dili ilə bəyan edir ki, mübarək Ramazan ayı şeytanın zəncirləndiyi bir aydır. Amma görürsən, Ramazan ayında yenə yalan danışan olur, yenə haram işlərlə məşğul olanlar olur, xoşa gəlməz ifadələr, vədlər, əhdləri pozanlar olur. Demək, burada insanın özü ilə nəfsi ki, baş-başa qalıb, onu insana etdirən onun neydir? Onun nəfsidir. Axı, digər aylarda biz onu şeytandan bilirdik. Deyirdik ki, şeytan azdırdı. Deməli, məlum olan budur ki, insanın nəfsi şeytanı da üstələyir. Şeytanı da hətta aşır, keçir. Qur'an-ı Kerimin sonuncu suresinin sonuncu ayəsində Allah Teala nə buyurur? Nas suresinin 5-ci ayəsində: "Minəl cinnəti və nas." Şeytan həm insanlardandır, həm də cinlərdəndir deyə. Yəni, insan surətində də ola bilər. Amma insanın nəfsi onu üstələyir, bilirsiniz niyə? İnsan elə bir faktordur, elə bir varlıqdır ki, həmi mələyin arzu etdiyi varlıqdır, həm də şeytanın arzu etdiyi varlıq. Deyə bilərsiniz, axı, bu ziddiyyət necə ola bilər? Bir varlıq həmin mələyin arzu etdiyi olsun, həm də şeytanın arzu etdiyi. Bildiyimiz kimi, mələklərdə günah deyil. Yox, onlarda yalnız əqildir. Subbuhun, quddusun deyərək zikirləridir. İllər, aylarla rükuda qalarlar, səcdədə qalarlar, qunut halında olarlar. Amma insan məqamca mümkündür, o qədər yüksəlsin, elə bir zirvəni fəth etsin ki, mələk desin Allah, kaş mən də insan olaydım, o zirvəni fəth eləydim. Yəni, yaxşılıqda həmi yüksələ bilər, ən alini fəth edə bilər, pislikdə də elə bir zirvəni fəth edə bilər ki, heç şeytan ora yetməyib. Yəni, bəzi insanlar var ki, şeytana illərlə müəllimlik, ustadlıq eləyər, gərək şeytan ondan şagird olaraq dizqat deyib, məcazi mənada illərlə onun o fənlərini, onun getdiyi yolları, sözləri, hərəkətləri öyrənsin. Yəni, əməldə bir yerə çatar ki, şeytan deyər, Allah, kaş mən də bəni adam olaydım, onun elədiyini mən də elə biləydim. Ona görə Allah belə insanlardan bizi qorusun, belə şeytana yoldaş olub və şeytanın missiyasını həyatda, həyata keçirən insanlardan hər zaman bizi qorusun.